Axşamınız xeyir olsun. Vaxt region xəbərlərinin də studiyada Əfsanə Mehdiyevadır. Bugün regionlarda nələr baş verir, onlara nəzər salacağıq. Əvvəlcə anonslar, daha sonra ətraflı. Bugün Qubadlının azad olunmasından 4 il ötür. Azad şəhərdən xəbərimiz var. Tovuzda iki qardaş dəm qazından zəhərlənərək öldü. Hadisənin təfərrüatları birazdan. Goranboyun yol problemi var. Təmir işlərinə nə vaxt başlanılacaq və ya başlanılacaqmı? Sabahdan hava şəraiti kəskin dəyişir. Leysan, dolu, hətta qar da gözlənilir. Bugün Qubadlının azad edildiyi gündür. 44 günlük vətən müharibəsinin ən əhəmiyyətli və strateji hərbi uğurlarından biri də Qubadlının azad edilməsi hesab olunur. Xüsusilə oradakı strateji yüksəkliklərin alınması olduqca mühüm uğur idi. Həmin yüksəkliklərdən biri də Qartız dağı idi. Əməkdaşlarımız o yüksəkliyin alınmasında iştirak edən döyüşçülərlə birgə həmin ərazidə olub təəssüratlarını işitək. Həmin vaxtda hava çox dumanlı, sikimli hava idi. Qayalıq deyilən bir yüksəklik var. Həmin o qayalıq deyilən yüksəklikdə bizim bölmələr yerləşmişdi. Xanlıq kəndində bizim bölmənin insali hərbistən digər bölmələri kəndində yerləşdirilirdi. Düşmən tərəfindən əlaqə yollarını kəsmək istəyirdilər. Həmin vaxtda Qubadlı Xanlıq yolunun üzərində körpü məhv edildi. Qubadlı ərazisində əsas döyüşlər oktyabrın 13 və 14-də başlamışdı. Bir neçə gün ərzində rayonun artıq bir neçə kəndi azad olunmuşdu. Döyüşlər artıq Qubadlının dağlıq ərazisində aparılırdı. Elə buna görə də Vətən müharibəsinin ən qanlı döyüşlərindən biri məhz burada olub. Həmin istiqamətdə intensiv atəşlərin nəticəsində, artilleri atəşlərin nəticəsində yüksəklik ələ keçirildi. Ələ keçirildikdən sonra Qubadlı rayonuna keçid daha da asanlaşdırıldı. Sonrakı günlərdə Ermənistan dəfələrlə itirdiyi mövqələri bərpa etməyə cəhd etsə də, döyüşçülərimizin cəsarəti, şücaəti sayəsində düşmən hər dəfə geri çəkilməyə məcbur edildi. Düşmən xeyli sayda canlı qüvvə, silah-sursat, hərbi texnika itirdi. Bir neçə gün sonra cəbhədən daha bir xoş xəbər aldıq. Qubadlı şəhərdə düşməndən azad olundu. Bugün Azərbaycan ordusu Zəngilan, Cəbrayıl, Qubadlı rayonlarının bir neçə kəndini və Qubadlı şəhərini işğalçılardan azad edib. Cənab Ali Başkomandan, sizin əmrinizə əsasən Qubadlı şəhəri işğaldan azad olunmuşdur. Hal-hazırda Qubadlı şəhərində Azərbaycan Respublikasının dövlət bayrağı dalğalanır. Hər kəsdə bir dənə anma var. Biz o torpaqları geri qaytaracağıq. Xalqımız bu Qarabağ torpağında çox əminliklə rahat gəzib dolaşa bilir. Çünki bu qələbə təkcə Azərbaycan ordusunun qələbəsi deyil, bu Azərbaycan xalqı ilə Azərbaycan ordusunun qələbəsidir. Vüsal Arifsoy, Emin Əhmədzadə, Kamil Əlləroğlu, ATV Xəbər. Buraxılışımız davam edir. Tovuzda iki qardaş dəm qazından zəhərlənərək ölüb. Faktla bağlı araşdırma aparılır. Hadisənin təfərrüatı növbət sujetdə. Tovuzda dəm qazından zəhərləmə hadisəsi Əsri Cırdaxan kəndində baş verib. Yas mərasiminə gələn 72 yaşlı Rafiq Bayramov və qardaşı 63 yaşlı Ramiz Bayramov gecələmək üçün atalarına məxsus evdə qalıblar. Burada da dəm qazından zəhərlənərək ölüblər. Axşam oturduq, çörək yedik. Çörəkdən sonra daimə dedim ki, daim gedək, ayda gedək, qalaq bizdə. Dedi ki, yox, mən bacımın yanında qaldım. Səhərdə saat 7 idi, anam çağırdı ki, daim rəhmət edir. Məlum olub ki, hava soyuq olduğundan gecə qaz sobası yandırılıb. Sobanın borusunda isə quş yuva qurubmuş. Nəticədə dəm qazı evə dolub. Hüzur yerinə gəlmişdi, yeznəmiz rəhmət etmişdi. İndə bu olub, ikisi də vəfat edir. İki qardaş sizə burada qalırdı? Hə, ikisi də bir yerdə. Sənə səhər bildiniz, deyə mi? Hə, səhər və işdə bildik. Altıda. Hədə altıda bildik. Bakı şəhərində yaşayırlar. Sumqayıtdı. Meyitlər müayənə üçün Məhkəmə Tibbi Ekspertizasının Patoloji Anatomiya Birliyinə təhvil verilib. Faktla bağlı araşdırmalara başlanılıb. Al-Məhməd Nəbiyev, Elmar Qasımov, Rəşidə Zülfüqarova, ATV Xəbər.
Göygöldə isə ağır yol nəqliyyat hadisəsi baş verib. İki avtomobil toqquşub, nəticədə sərnişinlərdən biri. 18 yaşlı Ramal Qurbanzadə dünyasını dəyişib. Xəsarət alan 4 nəfər isə xəstəxanaya yerləşdirilib. Faktla bağlı araşdırma aparılır. Regionların sosial-iqtisadi inkişafı ilə bağlı dövlət proqramları çərçivəsində minlərlə kilometr yol çəkilib. Bununla iqtisadiyyatın inkişafına təkan verməklə yanaşı sürücülərin və sərnişinlərin rahatlığı da təmin olunub. Amma bölgələrdə hələ də narahat yollar, təmir olunmamış yollar var. İndi sizə göstərəcəyimiz yol onlardan biridir. Daş kəsəhli Çala Çuxurlu bu yol Bakı-Qazax magistralının Göranboy rayonunun Göran qəsəbəsindən ayrılaraq Bozdağ massivinə gedir. 2017-ci ilə kimi asfalt örtüyü olmayıb. Həmin il yenidən qurulub asfaltlansa da bir müddətdən sonra indiki vəziyyətə düşüb. Bir hissəsi Göranboy, digər hissəsi isə Yevlax rayonu ərazisinə düşən və sərnişinlərin eləcə də sürücülərin ciddi narazılığına səbəb olan bu bərbat vəziyyətdə olan yol vətəndaşların dediyinə görə qış aylarında, xüsusilə də yağmurlu günlərdə daha da keçilməz olur. 8 kilometr uzunluğu olan yol hazır ki, ağır durumuna görə sürücülərin xeyli vaxtını almaqla həm də avtomobillərə ziyan vurur. Hər gün bu yoldan istifadə edən sürücülər daha çox əziyyət çəkir və xərcə düşürlər. Çətin yol ki, yağış yağanda gediləsiz, elə indinin özündə də gediləsiz öyülü. Yəni, təklif eləyərdik ki, düzəlsinlər, baxsınlar, düzəlsinlər da, durmuşu. Yəni, gedirkən hamısı belə çox əzir çəkirlər. Elə axşam sabah, da səhər səhər işə gəlirlər, axşam işdən qayıdırlar. Yolumuz çox narahatdır. Yol çox bərbat. Gediş-gəliş, inan Allaha, hər gün maşında problem yaranır, gedib gələ bilmirik. Yol çox bərbat günlərdir. Yəni, xaric edir, əlaqədar qurumlardan lazım kömək edir, bu yol düzəlsin. Yolun hazırki vəziyyəti Avtomobil Yolları Dövlət Agentliyinə də məlumdur. Amma onun nə zaman təmir olunacağı barədə heç nə deyə bilmədilər. Səbəbi də budur ki, bu yol Avtomobil Yolları Dövlət Agentliyinin balansında deyil. Hansı qurumun balansında olduğu da bilinmir. İndiki halda ən pisi də budur. Xalik Qurbanlı, Fuad Quliyev, Rəşidə Zülfüqarova, Astan Xəbər. Xaçmazda Coffee sərgi satış yarmarkası təşkil olunub. Yarmarkada bu rayonla yanaşı ətraf şəhər və rayonlardan 60-a yaxın Coop subyektinin məhsul və xidmətləri təqdim edilir. Sərgilənən məhsullar arasında kənd təsərrüfatı, sənaye məhsulları, un məmulatları, tekstil, sərinləşdirici itkilər, suvenirlər və əl işləri üstünlük təşkil edilir. Tədbir çərçivəsində mədəni əyləncəli proqram da təşkil olunub. Sərgi satış yarmarkası oktyabrın 27-sinə dək davam edəcək. Biz bilirik ki, regionların inkişafı, COP subyektlərinin inkişafı ilə birbaşa bağlı olan məsələdir və hesab edirik ki, bundan sonra bu tədbirləri davamlı olaraq keçirsək, COP-ya olaraq biz də yerlərdə COP subyektlərinin inkişafına öz dəstəyimizi göstərmiş olaraq. Salyanda pambıq sahələrində zərərli orqanizmlərə qarşı mübarizənin nəticələrində dair tarla seminar keçirilib. Bildirilib ki, son dövrlər bitkiləri zərər vericilərdən və xəstəliklərdən qorumaq üçün əsasən kimyəvi mübarizə üsulundan istifadə olunur. Ancaq bioloji mübarizə metodu həm ekoloji cəhətdən təhlükəsiz, həm də səmərəlidir. Hazırda bu üsulun tətbiq edildiyi sahələrdən 35-40 sentner məhsul götürülür. Seminarda həmçinin pambıq sahələrinə baxış keçirilib. Fermerləri maraqlandıran suallar cavablandırılır. Zərər verici alağa gəlir. Nəticə göz qabağındadır. Bu məqsədlə biz fermerlərimizdə sahəyə dəvət eləmişik. 100%-dir. Məhsuldarlığımız çox yüksəkdir. Təxminən bu ilə minimum 3,5-4 ton məhsul gözləyirik hektardan. Bu illəri hektar yarım pambıq sahəsinə bioloji mübarizə. Belə deyək də, o dəyərmandan istifadə eləmişəm, xeyrini də görmüşəm. Mən də səslərindən fermerlərə, bütün fermerlər bu bioloji mübarizədən istifadə eləsinlər. Kimyəvi maddədən
qat-qat üstündür. Yaşıl Dünya naminə həmrəylik ili çərçivəsində Samuqda 9 mindən çox ağac əkilib. Samuq Kür avtomobil yolunun kənarında təşkil olunan növbəti aksiya zamanı əvvəllər əkilən ağaclara da qulluq edilib. Onların suvarılması üçün damcılı sistem qurulub. Samuqda ağac əkini davam etdiriləcək. Mövsüm ərzində 20 hektar ərazidə 12 minə dək tingin əkilməsi planlaşdırılır. Bu aksiyanın keçirilməsi çox önəmlidir, çünki bu həm ekoloji şəraitin yaxşılaşdırmasına, eyni zamanda da yol kənarlarının estetik görünüşünün yaxşılaşmasına şərait yaradacaqdır. İndi sizə çox maraqlı bir peşə sahibindən, qayıq düzəldən imişli sakinindən danışacağıq. Tofiq Haqverdiyev həm balıq, həm də quş ovu üçün nəzərdə tutulan kiçik həcmli qayıqlar hazırlayır. Ustanın müştərisi də az deyil. Tofiq Hacıyev 30 ildir ki, qayıq düzəldir. Gün ərzində vaxtının çox hissəsini bu işə sərf edir. Kiçik həcmli qayıqlar həm ovçuluq, həm də balıqçılıq üçün nəzərdə tutulub. Misal üçün, bu qayıq ov etmək üçün istifadə olunacaq. Eyni zamanda mühərriklə də istifadə edilə bilir, həm də əraziyə uyğun kamuflyaj olunur. Qayıqların hazırlanmasında istifadə edilən materiallar həm keyfiyyətli, həm də qiymət sarıdan sərfəlidir. Ölçüləri isə təyinatına görə dəyişir. 2 və 5 nəfərlik olur. Balığa gedənin lotkasının altı 85, o normaldır, yəni qorxusu yoxdur. Ov üçün necə? Ov üçün ən azı 90 olmalıdır, altı polu. 90 olanda üstdən olur 1 metr 5 santı, 10 santı açılır, bu belə avallı olurdu onda. Böyük lotkadakı 1 metrə aşağısını götürürəm, böyük 5 metrəliyi. O da olur üstdən 1 metr 10 santı açılır o da. Yəni, bununla 3 nəfər, 4 nəfər gedə bilər. Belə qayıqları 10 ilə qədər saxlamaq mümkündür. Bu şərtlə ki, vaxtında qulluq olunsun, xüsusilə yay aylarında gün altında saxlanılmasın. Ova getdin ya balığa getdin. İçində raşotka olmalıdır. Ayaq altı deyir ki, raşotka bu belə. O raşotkanın üstü olanda bunun poluna heç nəzərdə toxunmuyor, kraskası getmir. Nə gedir? Raşotkanın kraskası gedir. Getdin balığa ya ova, gələndən sonra o şınaqla, şotkayla yuyub qurulamalısın. Tofiq ustanın sorağına ölkənin bir çox yerlərindən gəlirlər. Taxtaya ağır olur, hədsiz dərəcədə ağır olur. Bir də ki, yay sezonunda taxta suda qalmalıdır ki, şişməsin. Qaldırmaq da çox ağır olur, yəni onu tək mümkündür qaldırmaq. Bu dik çox gözəldir, əlverişlidir. Bir qayığı hazırlamaq 4-7 günə başa gəlir. Əsas sifarişlər isə yaz və yay aylarında olur. Elnur Ələkbərov, Rəşidə Zülfüqarova, ASTV Xəbər. Buraxılışımızın bu yerində hava haqqında məlumatla da tanış olaq. Sabah Bakıda və Abşeron yarımadasında havanın dəyişkən buludlu olacağı, ara bir tutulacağı, əsasən yağmursuz keçəcəyi gözlənilir. Rayonlarda da bəzi yerlərdə ara bir yağıntılı olacağı, şimşək çıxacağı ehtimalı var. Ayrı-ayrı yerlərdə leysan xarakterli intensiv olacaq, dolu düşəcək, dağlıq ərazilərdə səhər qar da yağacaq. Ara bir duman olacaq, qərb küləyi ayrı-ayrı yerlərdə ara bir güclənəcək. Havanın temperaturu gecə 5-10, gündüz 13-17 dərəcə isti. Dağlarda isə gecə 1 dərəcə şaxtadan 4 dərəcədə isti, gündüz 4-8 dərəcə isti olacaq. İndi isə qərb bölgəsinə bağlanırıq, daha dəqiq desək Gəncəyə. Əməkdaşımız Xalik Qurbanlı bölgədə qarşıdakı günlərdə gözlənilən hava şəraiti haqqında məlumatları bizə çatdıracaq. Çünki Milli Hidrometeorologiya Xidmətindən verilən məlumata görə, xüsusilə Böyük və Kiçik Qafqazdan axan çaylarda suyun səviyyəsinin artacağı, sel və daşqın keçəcəyi ehtimalı var. Xalik, ətraflı sizdən işləyək.
Bəli, əfsanə qeyd etdiyin kimi artıq dünəndən şərq regionlarımızda, bugündən isə qərb regionlarında qeyri-sabit hava şəraiti hökm sürməkdə davam edir və artıq bir neçə gündür ki, günəşli hava şəraitindən sonra hava kütlələri aldığımız məlumata görə ölkə ərazisində soyuq hava kütlələri daxil olur. Xatırladım ki, Qərb Regional Hidrometeorologiya Mərkəzi də artıq Qərb bölgəsində yerləşən 9 çayda sel və daşqın təhlükəsi ilə bağlı artıq xəbərdarlıq edir və xatırladım ki, qarşıdakı günlərdə qeyri-sabit hava şəraiti ilə bağlı havanın temperaturunun aşağı düşəcəyi, bəzi ərazilərdə yağıntının həddindən artıq olacağı, şimşəyin çaxacağı, hətta dağlıq və dağətəyə ərazilərdə qarın və sulu qarın yağması da ehtimallar sırasındadır. Ümumilikdə, qarşıdakı günlərdə hava şəraiti ilə bağlı ümumi vəziyyət necədir? Bununla bağlı bizə daha ətraflı məlumatı Qərb Regional Hidrometeorologiya Mərkəzinin direktoru Əli Ağayev məlumat verəcək. Buyurun. Bəli, öncədən Milli Hidrometeorologiya Xidmət tərəfindən verilmiş xəbərdarlığa əsasən Respublikamızın o cümlədən qərb bölgəsində oktyabr ayının 25-i şərq rayonlarından 26-sı qərb və şimal rayonlarından başlayaraq oktyabr ayının 27-sinə dək qeyri-sabit yağıntılı hava şəraiti müşahidə olunacaqdır. Belə ki, yağıntılar intensiv leysan xarakterli, ildırım çaxacağı, dolu düşəcəyi, dağlıq ərazilərə sulu qar və qar yağması gözlənilir. Qərb küləyə əsəcək, küləyin sürəti saniyədə 15-20 metr, bəzi ərazilərdə isə 28 metrədək yüksələcəyi gözlənilir. Respublikamızın Böyük Qafqaz və Kiçik Qafqaz o cümlədən Lənkəran Astara bölgəsindəki çaylarda sululuq artacaq, qısa müddətdə sel keçəcəyi gözlənilir. Temperatur 5-8 dərəcə enəcəkdir. Təşəkkürlər. Xatırladaq ki, qərb bölgəsində mövcud olan Gəncə Qazax bölgəsindən söhbət gedir. Çaylarda suluğun artmasıyla da bağlı xəbərdarlıq var. Əsir çayı, Zəyim çayı, Gəncə çayı, Dəstəfur çayı, Qoşqar çayı, Şəmkir çayı, Kürək çayı, Göran çayı və Qabrı çaylarında qısa müddətli daşqın və sel keçəcəyi ehtimalı var və qarşıdakı günlərdə hava şəraiti ilə bağlı, küləkli hava şəraiti ilə də bağlı sarı və narıncı xəbərdarlığı da var. Odur ki, vətəndaşlarımız sel və daşqınlara eləcə də güclü küləyə görə maksimum dərəcədə ehtiyatlı olmaları, həmçinin çay yataqlarından kənarda durmaları tövsiyə olunur. Bizim elə ki, Gəncədən çatdıracaqlarımız bu qədər. Buyurun, söz yenidən sizdədir. Bizimlə birlikdə birbaşa bağlantıda əməkdaşımız Xaliq Qurbanlı idi və o hava şəraitindən dolayı çaylarda sululuğun artacağı proqnozlarını bizə çatdırırdı. Bugünlük bu qədər deyirik. Sabah yenidən görüşərik. Sağ olun.